Xəbər verdiyimiz kimi, ötən gecə İsmayıllı rayonunda turistləri daşıyan mikroavtobus aşıb. Təbibdən Qafqaz İnfoya bildirilib ki, qəza ilə əlaqədar İsmayıllı rayon mərkəzi xəstəxanasına 6 nəfər yerləşdirilib. Onlardan biri Azərbaycan, digərləri Hindistan vətəndaşlarıdır. Pasientlərdən birinin müayinə və müalicəsi tibb müəssisəsinin reanimasiya şöbəsində davam etdirilir. Vəziyyəti orta ağırdır. Digərlərinin isə müalicəsi cərrahiyyə şöbəsində aparılır. Vəziyyətləri orta stabil qiymətləndirilir. Qeyd edək ki, turistlər Mercedes Vito markalı avtomobillə Qəbələdən Bakıya qayıdarkən İsmayıllının Tircan kənd ərazisində qəzaya düşüblər.